şu bugünleri hüquq mühafizə orqanlarının əksəriyyəti narkotik vasitələrindən özdə şəxsi məqsədlər üçün istifadə edir. Ona görə də narkomaniya bu günləri çox geniş yayılır. Kanalımıza müraciət edən Bərdə rayon sakini Zahid Mikayılov iddia edir ki, Bərdə rayonunda narkomaniya baş alıb gedir və buna Bərdə rayon polisi və prokurorluğu göz yumur. Onlar ciblərini doldurmaq məqsədi ilə məsələyə laqeyd yanaşırlar. Çünki narkotik alveri edənlər polislərlə əlbirdir. Daha ətraflı şikayətçinin özündən işidək. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, Bərdə şəhəri Mikayılov Zahid Piroğlu, 2-ci qrup əlil. Mən aqsaqqal kimi yaşımla əlaqədar məcburam ki, bu məsələnə əlaqədar mən yenə də çıxış edeyim. Narkomaniya Azərbaycan xalqının Qarabağdan önəmli bəlasıdır. Bu elə bir eybəcər, bu qədər təhlükəli bir bəladır ki, bu bütün bir xalqı məhv eləməyə qadirdir. Cənab Prezident, mən dəfələrlə narkomaniyanın gənclərimizə vurduğu bəlalarla bağlı tez çıxışlar eləyirəm. Mən qədim Bərdə şəhərində yaşayıram. Bərdə şəhəri özünüz yaxşı tanıyırsınız, ölkənin neçə ildir ki, siz ölkənin prezidentisiniz. Sizdən qabaq mərhum ulu öndərimiz Heydər Əliyev Bərdəni yaxşı tanıyırdı. Bərdə həmişə Heydər Əliyevin ulu öndərimizin ən çox sevdiyi rayonlardan və cəmatından biri olubdur. Bərdə imam şəhəridir. Bugün Bərdə şəhəri imam şəhərindən narkomaniya, narkotika şəhərinə çevrilib. Bərdə rayonunda vəziyyət həddindən artıq, narkomaniyanın həddindən artıq vəziyyət ağırdır. Gənclər hamısı məhvolub gedir, ailələr dağılır. Məqsədli şəkildə gənclər hamısı narkomaniya otuzdurulur. Bir şuşa adlı narkotik maddə var. Bunu yayıblar bütün gənclərin arasına. Özdə, mən işlədiyimə görə o kimyəvi narkotik sayılır və o bir müddətdən sonra onu qəbul edən gənclərin başı xarab olur. Məqsədli şəkildə bunu çayxanalarda, məktəblərin böyrünlərində yayıb bütün gənclərimizin hamısını məhv edirlər. Çox təəssüflər olsun ki, bu işə qarşı da mübarizə aparan hüquq mühafizə orqanları öz şəxsi məqsədlərini hər şeydən üstün tuturlar. Yəni, öz civlərini güdürlər. Narkomaniyanın məşğul olan adamlardan 30-undan biri tutulur. Yayanları, satanları saxlayırlar, çəkənləri tuturlar. Çünki satanlarla, baronlarla hüquq mühafizə orqanlarının əksəriyyəti əlbirdir. Şəxsi maraq ümumi dövlət marağını üstələyir. Cib aludəçiliyi, pul aludəçiliyi hər şeydən üstün tutur. Gəlin belə danışalım. Bütün siz ölkənin prezidenti kimi yoxlatıra bilərsiniz. Narkomaniya ilə bağlı bütün istintaqlarda hamısında korrupsiya faktları var. Bir dənə narkotik aludəçini tuturlar, satanı tuturlar, satanı çevirirlər aludəçi, onun nə qədər pulunu alırlar. Və axırda da öyrədirlər ki, sən deyənə ki, tanımadığım adamdan almışam. Özünüz fikirləşin, bu tanımadığım adam kim ola bilər? Kim kimlə tanımadığ adamdan narkotik ala bilər? Deməli, bunların sözündən çıxır ki, başqa planetlərdən gətirib narkotikanı verir, çıxıb gedirlər. Ayıbdır. Xalqı, dövləti bu dərəcədə aldatmaq olmaz. Bərdə, mən bayaq qeyd elədiyim kimi, imam şəhəridir. Polis rəisi Murad Əli Babayevdir, prokuror da Rəşad İskəndərovdur. Bunlar özləri üçün yaşayırlar. Öz ciblər üçün yaşayırlar. Heç bunları qətiyyən maraqlandırmır ki, bu gənclər necə olacaq, bu gənclər... Gənclərimizi həmişə ulu öndərimiz Heydər Əliyev, həmişə vəsiyyət edib o özündən sonraki hakimiyyətlərə, özündən sonraki qüvvələrə ki, gənclərimizi biz qorumalıyıq. Bu günləri Heydər Əliyevin arxasınca getməli olan gənclərimizin hamısı məqsədli şəkildə məhv edilir. Hamısı məqsədli şəkildə. Bayaqları mən narkotik istintaqlarından dedim. Satan adamların hamısını həbs edib, axırda onu çevirirlər, pulla alandan sonra çevirib eləyirlər. Narkotik aludəçisi. Onu yəni 10 illik, 12 illik, 13 illik həbs cəzasını 3 aynə, 4 aynə, 5 aynə əvəzləşdirirlər. Eyni zamanda həmin istintaqada bir 10 nəfər adamı cəlb eləyib, arxa qapıdan işlərini görüb hamısını bıraxırlar. Ax, ölkədə narkomaniyanı belə yayırlar. Narkomaniya qarşı mübarizə aparılmır. Adam bizim Bərdə rayonunda bir dənə Elçin Talıbov var.
Mən deyərdim ki, cəmatın arasında gəzən söhbətlərə görə narkotik baronların ən yaxın dostudur. Onu o rayondan oraya qovurlar, bu rayondan bura qovurlar. Onu rayondan bura qovurlar, bu rayondan. Yenə gəlib söhbər deyə. Gənclərimizi biz qorumalıyıq, cənab prezident. Sizin bizə ictimai nəzarətlə verdiyiniz tövsiyələri, tapşırıqları biz ağsaqqallar yerinə yetirməliyik. Ola bilər ki, kimdəsə mənə qarşı qisasçılıq mövqeyində dayanar. Çünki narkomaniya ilə bağlı ən çox əziyyət çəkən valideynlərdən biri də mənəm. Mənim də qapımı döyür. Çox adamların qapısını döyür bir dəqiqə narkomaniya. Çox gənclərin qapısını döyür. Gələcəyin alimlərini, gələcəyin döyüşçülərini, gələcəyin generallarını, gələcəyin nazirlərini, narkomaniya büyünləri. Mən üzr istəyirəm, çox üzr istəyirəm. Zibil eləyib zibil yeşiyinə atır. İnsanlıqdan çıxardırlar. Narkomanların ailəsi dağılır. Evlərdən oğurluq edirlər, küçələrdə yatırlar. Evlərinin aynı onların hamısını aparıb satırlar, cənab prezident. Bu işləsi maraqlandırmır. Çünki bu günləri hüquq mühafizə orqanlarının əksəriyyəti narkotik vasitələrindən özdə şəxsi məqsədləri üçün istifadə edilir. Ona görə də narkomaniya bu günləri çox geniş yayılır. Mən sizdən axsaqqal kimi xahiş eləyirəm. Narkomaniya ilə bağlı ciddi tədbirlər görəsiniz. Bu günləri bölgələrdə narkomaniya ilə bağlı keçirilən iclaslar, tədbirlər hamısı formal xarakter daşıyır. Millət aldadırlar, dövlət aldadırlar, vəzifə namını aldadırlar, protokol namını aldadırlar. Hamısı yalandır, hamısı yalan söhbətdir. Biz hamımız yumruğumuzu bir yerə vurmalıyıq, narkomaniya qarşı mübarizə aparmalıyıq, gənclərimizi qorumalıyıq. Əgər biz bu gənclərimizi qorumasaq, bizim dövlətimizin gələcəyimizin axırı yoxdur. Bax, bunu mən sizə deyirəm. Ağsaqqal kimi, sizə minnətdarım, Allah da Allah sizə can sağlığı versin. Kimin də mənə qarşı nə qisasçılıq, nə qoyu varsa qoya bilər ortalığa. Çünki belə çıxışlar, belə talih hüquqlu çıxışlar çox adamlara sərf eləmir. Çünki onların cibinin ağzı o dəqiq yumurur.